Salam, hər vaxtınız xeyir. Mədəniyyət xəbərlərinə baxırsınız. Efirdə Cavid Sadıqovdur. Əvvəlcə xəbərlərin xülasəsinə nəzər yetirək. Rusiya Milli Kitabxanasında Nizami Gəncəvinin 880 ili ilə əlaqədar şairə həsr olunan sərgi təşkil edildi. Xalq rəssamı Kamil Əliyevin 100 illik yubileyinə həsr edilən Beynəlxalq Elmi Praktik Konferansının açılışı oldu. Bakı Media Mərkəzi və Salnama Film Studiyasının istehsalı olan sonuncu sənədli filmi Polşada keçiriləcək Beynəlxalq Film Festivalının müsabiqəsində yarışacaq. Hindistanda Azərbaycanın müstəqilliyinin bərpa olunmasının 30 illiyi ilə bağlı Azərbaycan mətbəxinin təqdimatı keçirildi. Dünya ulduzlarının çıxış etdiyi tarixi London Musiqi Mərkəzi Coco 100 milyon dollarlıq yenidən qurmadan sonra gələn il yenidən açılacaq. İndi isə daha ətraflı. Sankt-Peterburqda Azərbaycanın daha mütəfəkkiri Nizami Gəncəvinin 880 illiyi ilə əlaqədar keçirilən silsilə tədbirlərdən növbətçi təşkil olunub. Bu dəfə Rusiya Milli Kitabxanasında dünya şöhrətli şairə həsr olunan sərgi keçirilib. Sərgidə Nizaminin sözü gedən kitabxanasında qorunub saxlanılan əsərlər nümayiş olunub. Ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musevin video materialında. Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 30-cu il dönümü və Nizami Gəncəvinin 880 illik yubileyi ilə əlaqədar tədbirlərdə iştirak üçün oktyabrın 19-undan Sankt-Peterburqda səfərdə olan ölkəmizin nümayəndə heyəti əvvəlcə bu şəhərin qanunvericilik məclisi sədrinin müavini Nikolay Bandarenko ilə görüşdü. Azərbaycanla Sankt-Peterburq hökuməti arasındakı əməkdaşlığın inkişafından söz açan Nikolay Bandarenko bildirdi ki, bütün sahələrdə, xüsusilə mədəni əlaqələrimiz uğurla inkişaf edir. Mədəniyyət Nazirinin müavini Sevda Məmmədəliyeva isə Prezident İlham Əliyevin sərəncamı ilə 2021-ci ilin Azərbaycanda Nizami Gəncəvi ili elan edilməsindən və ölkəmizdə, həmçinin onun hüdudlarından kənarda da dahi Azərbaycan şairinin yubileyinin qeyd edilməsindən söz açdı. Sonra Rusiya Milli Kitabxanasının Azərbaycanın Mədəniyyət Nazirliyinin və ölkəmizin Sankt-Peterburqdakı Baş Konsulluğunun təşkilatçılığı ilə Nizaminin Sözünü Hiss Et adlı sərginin açılışı baş tutdu. Kitabxananın direktoru Vladimir Gronski dedi ki, dahi Azərbaycanın şairinin parlaq irsi əsrlərdən bəri şərqin misilsiz mədəni sərvətlər xəzinəsində özünə məxsus layiqli yerini qoruyub saxlayıb. Mədəniyyət Nazirinin müavini Sevda Məmmədəliyeva isə Nizami Gəncəvinin ən məşhur kitabxana və muzeyləri bəzəyən əsərlərinin şərq miniatür sənətinin inkişafına da təkan verdiyini söylədi. Bizim üçün maraqlıdır ki, burada Nizamiyə həsr olunmuş çoxlu, çox deməli gözəl əsərlər toplanılır, saxlanılır. Burada Nizaminin çoxlu əsərlər, onların deməli yüksək səviyyədə orada çəkilmiş miniatürlər, yüzdən çox miniatürlər, kitabların da sayı həqiqətən çoxdur. Отношение Российской национальной библиотеки с национальной библиотекой. Bizim kitabxana ilə Azərbaycan Milli Kitabxanası arasında uzun illərdir davam edən mehriban əməkdaşlıq münasibəti var və bu gün Nizami Gəncəvinin 880 illiyinin bizim kitabxanada keçirilməsi heç də təsadüfi deyil. Çünki bu kitabxanada Nizamiyə aid çox sayda əsərlər qorunub saxlanılır. Əməkdaşlıq çərçivəsində hər zaman mübadilə etməyə açıq kitabxanayıq. Çünki mədəni mübadiləni kəsmək mümkün deyil. Tədbir çərçivəsində Azərbaycanın muğam ifaçılarının təqdimatında Nizaminin şeirlərindən ibarət konsert proqramı da baş tutdu. Mən deyərdim ki, cənab prezidentin elan etdiyi kimi, deməli müstəqilliyimizin bərpa günündən sonra Azərbaycanın xaricində ən böyük, ən güclü ilk tədbirlər Sankt-Peterburqda keçirdi. Azərbaycana həsr olunmuş tədbirlərin ən önəmlisi dünən və bugün Sankt-Peterburq şəhərində çox böyük müvəffəqiyyət keçirildi. Bundan sonra da bizim Sankt-Peterburqla Azərbaycan arasında münasibətlərimiz daha da inkişaf edəcək. Çünki burada elə bir Azərbaycanlar üçün elə bir hava yaranıb. Azərbaycana elə bir gözəl münasibət var ki, bu vəziyyətdən, bu imkanlardan biz gərək istifadə edirik, maksimum istifadə edirik. Daha sonra qonaqlar sərgi ilə tanış oldular. Nümayiş etdirilən eksponatlar Nizami Gəncəvinin illüstrasiya ənənəsini özündə əks etdirir. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Sankt-Peterburq. Paytaxt Bakı daha bir beynəlxalq tədbirə ev sahibliyi edib. Belə ki, Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq xalq rəssamı Kamil Əliyevin 100 illik yubileyi münasibəti ilə rəssam və xalça bugün və sabah halda beynəlxalq elmi praktik konferansın açılışı olub.
Xalq rəssamı Kamil Əliyevin 100 illik yubileyinə həsr olunan rəssam və xalça bugün və sabah adlı konferans Milli Xalça Muzeyində baş tutub. Konferans hibrid formatda keçirilib. Mədəniyyət Nazirliyi və Milli Xalça Muzeyinin təşkilatçılığı ilə baş tutan konferansa Azərbaycan, Türkiyə, Yaponiya, Argentina, Ukrayna, Türkmenistan, Rusiya, Latviya, Avstriya, Almanya, Özbəkistan, Qazaxıstan, Qırğızıstandan olan 34 mütəxəssis qoşulub. Burada həm Kamil Əliyevin irsi haqqında məruzələr səslənir. Ümumiyyətlə, müasir dövrdə xalçaların rolu, bu sənətin inkişafında müasir rəssamların rolu haqqında və təbii ki, şəxsi kolleksiyalarda qorunub saxlanılan məhz müasir xalçaları haqqında biz bu iki gün ərzində danışacaq. İki günlük akademik sesiyada konferans iştirakçıları xalçaçı rəssamlar ənənə çərçivəsində xalça müasir rəssamların yaradıcılığında, müasir xalça sahəsində kurator layihələri, Azərbaycanın müasir xalça sənəti mövzularını əhatə edən məruzələrlə çıxış edəcəklər. Pandemiya şəraiti ilə əlaqədar bəzi ölkələrin mütəxəssisləri konferansa onlayn şəkildə qoşulacaqlar. Xalça həmişə qovuşdurub xalqları, millətləri bir-birinə yaxınlaşdırır və bu konferansın da başlıca fəlsəfəsi ondan ibarətdir. Elə Kamil Əliyevin də bütün ömrü boyu gördüyü işin fəlsəfəsi ondan ibarət idi ki, xalça insanları daha artıq dostluğa, sülhə, həmrəyliyə dəvət eləsin. Bir ənənə əgər müasir bir şəkildə devam eləməzsə, yəni o qədim dilin bugünkü tərcüməsini tapa bilməzsək, o ənənə yaşamayacaq. Ona görə də bugünkü sənətkarların müasir dövrü yaşayan, müasir həyatın içində olan böyük sənətkarların bu xalça sənətinə əhəmiyyət verməsi Kamil Əliyev kimi böyük şəxsiyyətlərin bir növü bizə buraxdığı ən qiymətli mirasdır ki, biz bunu davam etdirmək istəyirik. Konferans çərçivəsində qonaqlar üçün mədəni proqram da nəzərdə tutulub. Onlar Milli Xalça Muzeyinin ekspozisiyası ilə tanış olacaq, İçəri Şəhər Muzey Mərkəzini, Heydər Əliyev Mərkəzini ziyarət edəcəklər. Oktyabrın 22-sində tədbir iştirakçıları Fəxri Xiyabana gələrək xalq rəssamı Kamil Əliyevin məzarını ziyarət edəcək, sənətkarın xatirəsini yad edəcəklər. Akşin İman, Allahverdi Məmmədov, Vəfa Ağabalayeva, Mədəniyyət Xəbərləri. Yeri gəlmişkən, Milli Xalça Muzeyində xalq rəssamı Kamil Əliyevin 100 illik yubileyinə həsr olunan sərginin açılış mərasimi keçirilir. Tədbirdə əməkdaşımız Xavər Zayrova da iştirak edir. Biz onunla canlı bağlantıya qoşuluruq. Xavər sərginin ekspozisiyası haqqında məlumat verəcək. Salam Xavər, buyur, söz səndədir. Salam Cavid, hər vaxtınız xeyir olsun. Qeyd etdiyin kimi Milli Xalça Muzeyindəyik. Hazırda rəssam və dövr sərgisinin açılış mərasimi başlayır. Gördüyünüz kimi Cənab Mədəniyyət Naziri Cənab Anar Kərimov da burada iştirak edir. Sərgi xalq rəssamı İstiqlal Ordenli Kamil Əliyevin 100 illiyinə həsr olunub. Qeyd edək ki, sərginin ekspozisiyası olduqca zəngindir. Burada həm Xalça Muzeyinin belə deyək, Xalça Muzeyindən bura təqdim olunan sərgilər, xalça nümunələri var. Həmçinin Milli İncəsənət Muzeyinin də ekspozisiyasından bir neçə nümunə alınıb. Bundan başqa qeyd edeyim ki, burada ailənin, yəni Kamil Əliyevin ailəsinin şəxsi arxivindən də bir neçə nümunə təqdim olunub ki, biz indi onları sizə göstərəcəyik. Burada əsas eskizlərdir ki, 5 eskizdir. Tamaşa edə bilərsiniz onlara. Ekspozisiya haqqında və ümumiyyətlə Kamil Əliyevin yaradıcılığı haqqında isə onunla uzun illər əməkdaşlıq eləyən Əli Səfa müəllim Nuriyev bizə məlumat verəcək. Biz indi ona yaxınlaşırıq. Salam Əli Səfa müəllim, hər vaxtınız xeyir. Zəhmət olmasa Kamil müəllimin yaradıcılığı haqqında bizə qısa məlumat verəcək. Kamil Əliyev 60 ildən artıq xalça sənətində fəaliyyət göstərib. Müxtəlif əsərlərin, dünyanı fəth eləmiş müxtəlif əsərlərin müəllifidir. Kamil Əliyev xalça sənətində mürəkkəb bir cığırı açmış bir sənət fatihidir. Kamil Əliyev ilk əsəri Füzuli olub. Füzuli onun öz sözlərinə desək, Kamil Əliyevin sözlərinə eşq, məhəbbət şairidir. Və Kamil müəllimin xalça sənətinə böyük sevgisi məhz o özünün o sənətini Füzuli ilə müqayisə eləyirdi. Çünki
Bu böyük bir sənət özü də yaradıcılıqda yalnız böyük bir eşqin, sevginin sahibi olan üçün yol aça bilərdi. Kamil Əliyev portret əsərləri sayəsində öz sözünü demiş və bu sahənin, bu janrın təkmilləşməsində çox yüksək bir səviyyəni əldə etmiş bir insandır. Ümumiyyətlə, onun əsərləri daim yaşayacaqdır. Çox sağ olun. Minnətdaram sizə, Əli Səfa müəllim, geniş məlumatınıza görə. Onu da qeyd edeyim ki, burada Kamil Əliyevin bütün ictimai xadimlərə, şairlərə, mütəfəkkirlərə həsr etdiyi portret xalçalar da sərgilənir ki, onların arasında İmadəddin Nəsimi, Puşkin, dahi Rus şairi, dramaturgu Puşkinin əsərləri var, Puşkinin portreti var daha doğrusu, Kamil Əliyevin özündə portret xalçası burada sərgilənir. Digərlərində xahiş edeyim, göstərsin bizim operator və onu da qeyd edeyim ki, sərgi bir ay davam edəcək və oktyabrın 21-nə kimi bütün ziyarətçilər üçün açıqdır. Bizdən hələlik bu qədər. Buyurun, söz sizdədir, Cavid. Çox sağ ol, xəbər, təşəkkürlər. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Xavər Zayrıvaydı. Davam edirik. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəz və Salnama Film Studiyasının istehsalı olan sonuncu sənədli filmin növbəti uğru imza atıb. Ekran əsəri Polşada keçiriləcək Beynəlxalq Film Festivalının müsabiqəsində yarışacaq. Festival haqqında daha ətraflı növbəti video materialımızda biləcəyik. Noyabrın 13-də 20-sinə dək Polşanın Torun şəhərində 29-cu Enerji Kameramaş Beynəlxalq Film Festivalı keçiriləcək. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəzi və Salnama Film Studiyası tərəfindən istehsal olunmuş sonuncu sənədli filmi bu beynəlxalq müsabiqənin qısa metrajlı sənədli filmlər üzrə müsabiqəsi bölməsində baş mükafat Qızıl Qurbağa uğrunda yarışacaq. Film Kürt dili adasının sonuncu sakini Vitali Proninən bəhs edir. Ekran əsərinin baş prodüseri Arzu Əliyeva, prodüserləri Orman Əliyev və Nazim Hüseynov, rejissoru Faris Əhmədov, ssenari müəllifləri Esmira Əyyub və Faris Əhmədovdur. Filmin təsvir rejissoru Mateusz Çuxnovskidir. Sonuncu, bu il premierasını 50-ci Rotterdam Beynəlxalq Film Festivalında etdikdən sonra müxtəlif ölkələr mühüm film festivallarında iştirak edib. Eyni zamanda Bosniya-Hersegovinada keçirilən 15-ci Yahorina Film Festivalında ən yaxşı sənədli film nominasiyası üzrə Qızıl Ağcaqayın mükafatına layiq görülüb. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının 100 illiyi münasibəti ilə oktyabrın 26-sından noyabrın 6-sına dək Cazire Voices adlı silsilə tədbirlər keçiriləcək. Mədəniyyət Nazirliyinin təşəbbüsü ilə reallaşdıracaq layihə çərçivəsində caz ifaçılarının konsertləri, Azərbaycanda caz sənəti ilə bağlı məsələlər mövzusunda beynəlxalq elmi yaradıcı konferans, caz vokal ifaçılığı üzrə ustad dərsi və tətbiqi seminar təşkil olunacaq. Konsertlərdə ölkənin xalq və əməkdar artistlərinin rəhbərliyi etdiyi qruplar və gənc ifaçılar çıxış edəcəklər. Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə keçirilən Qarabağ-Azərbaycandır layihəsi çərçivəsində çiçəklənən Xarı Bülbül adlı flashmob təşkil edilib. Bildirilib ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Şanlı Azərbaycan ordusu düşməni kapitulyasiya aktını imzalamağa məcbur etdi. Bu qələbə ölkəmizin yeni tarixinə zəfər günü kimi qızıl hərflərlə yazıldı. 44 günlük vətən müharibəsində əldə olunan qələbələrdən, əsgər və zabitlərimizin döyüşlərdə göstərdikləri qəhrəmanlıqlardan danışılıb. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni diriçəldəcəyik. Şuşa bizimdir.
Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Almanya'nın Frankfurt Main şəhərində 73-cü beynəlxalq kitab sərgisi açılıb. Yenidən əlaqə qur devizi ilə keçirilən sərgiyə 80 ölkədən 2000 iştirakçı qoşulub. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə ölkəmiz bu ülke sərgidə yenilənən dizayna malik stendlə təmsil olunur. Sərgidə Azərbaycan mədəniyyətinə, tarixinə dair çox sayda nəşrlər, 44 günlü vətən müharibəsində qazanılan tarixi qələbə, həmçinin ölkəmizdə cari ili Nizami Gəncəvi ilə elan olunması ilə bağlı çap məhsulları nümayiş etdirilir. Nəşr və vizuallıqla yanaşı sərgi çərçivəsində müxtəlif tədbirlər də təşkil olunur. Sərgi oktyabrın 24-nə də davam edəcək. Azərbaycanın tanınmış rəssamlarının iştirakı ilə Quba şəhərində növbəti Artzon Week rəngkarlıq simpoziumu keçirilir. Simpozium oktyabrın 24-nə qədər davam edəcək. Artzona Vik simpoziumunun bu dəfə zəfərimizin il dönümü ərəfəsində keçirilməsi səbəbsiz deyil. 44 günlük vətən müharibəsində qalibiyyətdən ilhamlanan rəssamlar əsasən müqəddəs savaşa qalxan oğullarımızın qəhrəmanlığını vəsf edən mövzulara üstünlük verirlər. Əsərdə gördüyünüz kimi bu insan iki əldə iki dənə gül tutur. Bu da bir simvolik xarakter daşıyır. Bu, dediyim kimi, iki tərəfli təbiəti əks etdirir. Mədəniyyət və sosial yönümlü bu layihənin məqsədlərindən biri də rəssamların gözü ilə bölgənin turizm infrastrukturunu, tarixi abidələri, unikal coğrafiyası ilə tanış olaraq onları təbliğ və təşviq etməkdir. Qubanın birisi təbiəti çox gözəldir. Bunlar rəssamlara böyük təsir eləyir. Mən inanıram ki, yenə də bu Qubanın mənzərəsi, Qubanın gözəlliyi rəssamlara böyük təsir eləyəcək və yeni əsərlərin yaranmasına gətirəcək. Qubada olan bugünkü payız əhval-ruhiyyəsi bir növ rəssamlarımızın da deməli yaradıcılığına müsbət təsir göstərir. Qısa müddətdə görürsən ki, necə gözəl əsərlər ortaya çıxılır. Bu baxımdan mən də burada ki, digər rəssam yoldaşlarımızın da əsərlərini, onların yaradıcılıq fəaliyyətini də izləmə imkanı əldə edirik. Tədbir çərçivəsində rayonun orta məktəblərinin hər yaş həddini əhatə edən və rəssamlığa həvəsi olan gənclərə ustad dərsləri keçiriləcək. Eləcə də peşəkar rəssamların dünya rəngkarlıq sənəti ilə bağlı mühazirələr olacaq. Simpozium bitdikdən sonra rəssamların ərsəyə gətirdiyi rəsim işlərini biz həmin məkanda sərgiləyirik ki, rayon cəmaatı, rayon sakinləri, o cümlədən qonaqlar, turistlər gəlib sərgidə həmin rəsim əsərlərindən tanış ola bilsinlər. Rəsim əsərlərinin özünə gəldikdə isə rəssamlar sərbəst mövzularda nə istəyirlər, öz beyninin məhsulunu kətana köçürdülər, öz fikirlərində azadlar. Simpozium günlərində incəsənət xadimlərinin Quba ictimaiyyəti qarşısında konsert proqramı ilə çıxışı da nəzərdə tutulub. Elnur Teymurov, Elçin Qurbanov, Xavər Zahirova, Gülnas Hacıyeva, Mədəniyyət Xəbərləri. Hindistanda Dehli Qadınlar Birliyi Assosiasiyasının təşkil etdiyi payız xeyriyyə bazarı çərçivəsində Azərbaycanın müstəqilliyinin bərpa olunmasının 30 ili ilə bağlı Azərbaycan mətbəxinin təqdimatı keçirilib. Tədbir zamanı ölkəmizin zəngin milli mətbəxi barədə iştirakçılara məlumat verilib, bəzi yeməklərin hazırlanması prosesi nümayiş etdirilib. Qonaqlara Azərbaycan yeməklərinə aid reseplərin broşuru paylanılıb. İştirakçılar Azərbaycan təmlarının dadından çox ləzzət aldıqlarını bildiriblər. Xeyriyyə bazarında əldə edilən gəlir Dehli Qadınlar Birliyi Assosiasiyası tərəfindən humanitar məqsədlər üçün istifadə ediləcək. Növbəti sujetimizdə tullantılardan necə sənət əsəri alındığının şahidi olacaqsınız. Konyanın Seydişəhir bölgəsində yaşayan Həsən Dirək artıq qalan metallardan incəsənət nümunələri hazırlayır. 44 yaşlı Həsən Dirək 2 il əvvəl açdığı emalatxanasında metal qalıqlarını sənət əsərinə çevirib. Usta artıq qalan bolt, mismar və zəncir kimi metal alətləri dəyərləndirərək 150-yə yaxın maket düzəldib. Usta deyir ki, bu işlə məşğul olmaq ona maraqlı əsərləri qazandırmaqla yanaşı mənəvi zövq də verir. Heç işin maddi tərəfində çox fikirləşmir. Hoşuma gidiyor bu benim. Yani bu benim bir... Yani beni rahatlatıyorum, çok rahatlıyorum ben bundan. Çünkü neden? Hani gelir olsun olmasın ama ben mutlu duyuyorum. Yani böyle işte geri dönüşüm parçalardan bir şeyler yapıp da
ne bileyim yani bir insan vitrine koyduğu zaman bu bak bunu ben yaptım yani diyebilmek çok önemli. Onun için gece gündüz saat farkı yoktu. Ağlına ideye gələndə özünü emalatxanada tapdığını deyən Həsən usta xəyal gücü və əl qabiliyyətini birləşdirərək gözəl məhsullar ərsəyə gətirir. Hazırladığı nümunələri incəsənət yarmarkaları və festivallarda sərgiləyir. Əldə etdiyi gəliri də yenidən öz işinə yatırır. Ədiqə Mustafayeva, Vəfa Ağabalayeva, Mədəniyyət Xəbərləri. Madonna, Amy Winehouse ve Coldplay kimi sənətkarların çıxış etdiyi tarixi London Musiqi Mərkəzi Koku 100 milyon dollarlıq yenidən qurmadan sonra gələn il yenidən açılacaq. London Musiqi Mərkəzi Koku, Oliver Bango və Mint Entertainment'ın rəhbərliyi altında alınana və 2004-cü ildə geniş şəkildə təmir olunana qədər Camden Palace olaraq tanınırdı. O vaxtdan sonra Koku olaraq bilinən klub Londonun ən yaxşı konsert salonlarından birinə çevrilib. Londonun şimalında yerləşən, ilkin olaraq teatr kimi fəaliyyət göstərən mərkəzdə Charlie Chaplin, Madonna, Amy Winehouse, Coldplay kimi sənətkarlar dəfələrlə öz məharətlərini nümayiş etdiriblər. Mərkəz yanğından sonra 3 il təmir olunub və bu müddət ərzində yanğının və suyun verdiyi ziyanı aradan qaldırmaq tələb olunurdu. Yenilənmiş 4645 kvadrat metrli mərkəz sənətkarlara 360 dərəcəlik bir səhnə, gözəl apava və canlı yayım imkanları təqdim edəcək. Buranı bir növ caz, blues klubu mühitində qura biləcəyimiz üçün seçdik. Beləliklə, Back to Basics albomuna daxil olan əsas elementlər köhnə blues, caz və sol musiqisidir. Mərkəzdə radio stansiya və xeyriyyə fondu da fəaliyyət göstərəcək. Kazım Quliyev, Mədəniyyət Xəbərləri. Belə əziz tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi. Sağ olun, sağlıqla qalın.